Ay qız, ailə həyatı qur, üzündəkilər hamısı keçib gedəcək. Get aptekdən sink mazı al çək, üzün tərtəmiz olacaq. Ay qız, nə edirsən boş-boş həkimlərə pul töküb, üzvü limon suyu ilə və spirtlə sil, səpgilərin gedəcək. Əşi, həkimlərə nəyə gedirsən? Bunlardan ən absürdü də təbii ki, soda ilə türk kofesini qarışdırıb üzümə çəkmək idi. Üzündə sızanaq olan hər kəs çiska etməlidir. Yaş dövrüdür, keçib gedəcək artıq müəyyən yaşa çatdıqda. Üzünüzdəki sızanaqlardan narahat olmayın. Yaşınız artdıqca keçəcək. Bir gündə 3 dəfə bu ilə sil, üzündə heç bir səpgilər qalmayacaq. Üzünü 72 sabunla yuv. Üzündəki sızanaqları dərd eləmə, diş pastası vur, hamısı keçib gedəcək. Artıq müalicə sayəsində boş məsləhətləri eşitmirəm. Boş məsləhətlər eşitmirəm. Müalicədən sonra bu fikirlərimin artıq necə yanlış olduğunu öyrəndim. Fərdə xanıma müraciət edəndən sonra belə boş məsləhətlərə qulaq asmıram. Bu müalicə sayəsində artıq boş məsləhətlərə qulaq asmıram. Boş-boş məsləhətlərə qulaq